Mənim deyəsən danışığıma sadəcə bu nədən danışıram deyəsən anlamırlar. Yəni eşidirlər ancaq anlamırlar. Mən kimdən danışıram? Mən düşmandan danışıram və satqından danışıram. Satqınlar da hər millətin içində var. Türkdə də satqın var, Talışda da, Ləzgidə də, Kürddə də, Avarda da, Yahudidə də, Rusda da, Farsda da, Ərəbdə də, yəni satqınlar həmişə var da. Burada mən satqınlara cavab verirəm. Bu satqınlar oturublar ya Talışın adından, Ləzginin adından, Kürdün adından danışırlar ki, gəlin bu yerazları qovağın, hakimiyyəti alağın, qovağın hakimiyyəti. Siz dəlisiniz, nəsiniz? Mən Yeraza söyürsənsə, Yeraz bilmirsən kimdir, nəçidir? Bu torpağın sahibidir. Bu siz bir düşünün də nə danışırsınız. Bu sahibliyi bizi 40 min, 700 min tarix danışırlar. Danimarkada, Hollandiyadır ki, Türkün tarixi hər yanda, Krımda, Qafqazda, Orta Asiya, hər yandadırlar bunlar. Heç yandan gəlməyiblər. Siz uymayın ruslarla ermənilər nə yazıb, onu sonra danışaram. Bu Yerazlara ki deyirsiniz ki, yersiz adamdır, nə bilim, özünü heç bilmir, milləti nədir, özünü türk sayır. Osmanlı İmperiyasının təməlini Qərb Azərbaycanlılar qoyub. Bildiniz? Oğuzlular qoyub. Yəni təmiz türk bizik, bir başqa millət deyil. Onlar qarışıblar, yazıqlar, bilmirlər ermənidir, yunandır. Və Putin neçə dəfə deyib ki, biz işğal eləmişik Azərbaycanı. Ermənilərə yaratmışıq dövlət, farsları gətirmişik hakimiyyətə Tehranda, Təbrizdə, Dərbəndi almışıq. Yəni bunu Putin deyir. Siz isə deyirsiniz, bunlar kimdir? Ayıbdır. Mənim icazəm var Bakıda yaşayam, Tehranda, Dərbənddə. Bizə yersiz deyirsiniz, yerazlara söyürsünüz. Mən də indi hirsləndim, qardaş. Təhqir eləyibsə, mən də acığımdan buradan indi dedim ki, əlbəttə mənim yerazlara niyə söyməlisən, kimsən sən söyürsən, satqın köpək oğlu, oturmuşsan orada və siz niyə müdafiə edirsiniz? Mən də dedim, mənə limon satmaqla adam olmuşsunuz, deyəsən qudurmuşsunuz 5-10 qəpik. Bu pis mənada demirəm, yəni indi biz kobud şəkildə dedik, o demək deyil ki, xalqlar inciməlidirlər. Yəni bizim qohumlara da deyirəm, 5-10 qəpik cibində pul var, dünyanı dağıdırsan. Orada məsəl üçün limon satanlara çuşka deyəndə müdafiə edirdim. Yəni məni yaxşı tanımaq üçün. Bu ermənilər ki, pis çuşka lağ eləyirdilər, qardaş. Gəlin Həzrət Əslanov abidəsinin yanında görüşək. Mən silahsız tək gəlirəm, narahat olmayın. Və gedərik orada bir çay içərik Dağüstü parkın üstündə. Və danışarıq kim məndən nə razıdır, kim istəyir bilsin mən kiməm, nəçiyəm. Yəni bu qədər oldu.